qazana nə tutulursan təzdən? Həsən, balaca nə ilə məşhurdur? Balaları ilə? Ver bura, apacı ilə söz gəlmə güləşdirir, ver burda. Bana yeməyi daşır. Yeməyinə qapıyan şampunu tökmüşəm. Al da mənim çəlmə olar. Bunun içində nələr var? Başladı da yenə ulanmağa. Al mələ. Murad bəy, sizin bu sakitliyinizin altında nə yatır? Görəcəksin. Salam əziz izləyicilər. Bugünkü buraxılış mənim buraxılışımdır və bugün görəyim mən nə bişirəcəm və mənə nə qədər bal verəcəklər. 10 manat büdcəmiz var, getdik. Deməli alışverişimizi elədik. Rolit saftına buyurun, nədəmdə. Nəysə, qaraş, almışıq görərsiniz. Sağ olun. Dəstur! Sultan Nicat Han Hazretləri! İbrahim Paşa! Salam mələkim. Hər vaxtınız xeyir olsun. Mən Dövlət aliyyəmizin hökümdarı, hökümranı, zat-ı aliləri Nicat Əkrəm. Dövlətimin adı Tələbəyli, Tələbənistan. Salam mələkim, başınız xeyir. Əslində bu mənim öz kimliyimdir, öz şəxsiyyətimdir. Mən əslində 16-cı, 15-ci əsrdən gəlmiş bir övliyayam. Sonra əslində 21-ci əsrə gəlmişəm. Gəlmişəm, görüm ki, bu dövrdə tələbələr neyin illər, nə qaynadırlar. Bugün cariyələrimdən Həsənin mətbəxində olacaq. Görəsən, Həsən bizə hansı təamları, hansı ləzzətləri bişirəcək? Maraqlıdır. Əgər sizə də maraqlıdırsa, 5 sikkə verib kanalımıza abunə ola bilərsiniz. Biz də yazıq. Heç olmasa qoyun, sikkə-sikkə pul qazanırız. Sağ olun, bələcim. Hər vaxtınız xeyir olsun. Necəsiniz? Yaxşısınız. Elə bildiniz, belə başlayacağım. Yox, elə başlamayacağım. Belə başladım. Nə tərsiz? Bugünkü qonağımız, iştirakçımız, yarışmaçımız Həsən Arlıqayev. Alqışlarımızla Həsən Arlıqayev. Aparcı, niyə soyadın bu düzgündəmirə? Arlıqayev, gəl. Nə tərs Həsən? Bomba. Bomba alasan, mən də bombayam, partlayaq, bum! Həsən, nə pişirəcəksən bizə bugün? Bugün nə pişirəcəm? Bugün makaronla qan. Nə? Keçub. Keçub da öyle o. Neyse de tamatdır, nədir ondan? Tamat, ne? Tamat, bir sənə görə tamat deyirlər. Çünki toması. Yox, çünki tam atmalısan, yarım atsan olur, tamat. Həsən. Bəli. Onda aldıqlarımı bizə say, çəkibi ver mənə. Onda, bana görək nə almışsan? Göbələk soslu qarnir. O nədir? İncaba deyəm. Çörək zavodu, 55 qəyf. Heç birinin adını göstərmə, qoy nə vaxt sponsor olanlar, onu da göstərir əlinlə bağlı. Yaqub, Cappuccino, 35 qəyf. Limonad, Kleopa, adını səhv deyirəm bilə-bilə. 99 qəyf. Limonad deyirəm, şey çıxardım, limonad bundan. Mağaza paketi böyük, 55 qəyf. 5 qəyf, 50 yox. Makaron, sevil. 1-3 qırmızı vırdır, soğan, 12 qəyf. Bu dəqiq 13 qramdır. Baxın, istəsiniz. Ondört zaddə bu lokum bəzdə. Limon Türk, hə, limon. Türk limonu, Türkiyədən gətirmişəm. Neçə almışsan? 39 qəpik. 39 qəpik. Peçəniyə rövşən, 1.85. Pendir laşdıma, hə, laşdıma. Laşdıma pendir, 2 manat 29 qəpik. Tomat pastası, kuxmastır, 1.75. Davay, onda bunu, lazım sənə bu. Yaqub qaldı burada. Şurada Yaqub var. Yaqub. Gözlər dostum. Bu mənədir. Həsən, buyur. Mən sənin üçün vaxt qoyuram, 26 dəqiqə verəcəm sənə, bunları düşünmək üçün. Okey dedi, onda 26 dəqiqə qoyuram mənə. 1 saat un. 26 dəqiqə nədir, 1 saat un. 1 saat un bağışladı. Getdi. Həsən, bəli, niyə aktyor olmaq istəmirsən? Sonra sürəcə aktyoram. Aktyorsan? Yox. Nə sən? Kim sən? Mən kiməm? Kim sən? Kim sən?
Mən hər işlə məşğul olmağa çalışıram ki, nəsə eləyə biləy də. Haralısan, nəsən? Mən Balakən rayonu. Balakən, onu Balakən ləhcəsindən danışda bizdən. Yaxşı, indi deməli yemağımızı düşürürük. Bunu soymaq lazımdır birinci. Həsən, Balakən nəyinə məşhurdur? Balaları ilə? Əslən, bilmirəm nə ilə məşhurdur. Deyəsən şeylə. Məşğul diyor, məşğuldur yəni. Bilmirəm nə ilə məşğuldur. Məşğul. Ay, niyə yumadın onu? Niyə yuvasan da yəni soğanı? Ay, soğan nə diyor, nə yuvasan diyor soğanı. Ağzımıza gedir ama bizim. Göyüb da indi bir dənə belə-belə elədi. El olmalıdır. Sən canı. Soğanı haçan yuyurlar. Həsən, gələcəkdə... Bak, üstünü soydum. Hə. Mikroba getdi, mikrob üstündə idi. O da çimmədi ömrü boyu. Dəxilisi yoxdur. Paltarları çıxar filan, dəyiş çimmə. Paltar bədən lazım çünki bədəndən istifadə edirik. O da soğan bədəndir də. Səncə bu soğan erkək ediyorsa dişi. İki xətti var dişidir. Patxot elə bir dənə soğana görə daha cavab veriyorsun. Sağ olun soğan xanım. Soğan qaçmaq istəyir, Allahın dostum, ben belə. Soğan necə doğrulur, ilk doğramam üçün əslində. Çılgın sift oynamışsan. Də. Çılgın sift obrazın nə idi? Obrazım Akif adında bir personajı canlandırırdım. Sən orada birinci bölümdə məlumən süzürsən ha. Aha. Sizi nəsə buralarda görməmişəm. Aa, çıy. Harasına baxırdın? Sən kişiliyim. Mən kişiliyim. O deyirlər ya, ayaqlarından baxırsan ki, deyirlər ya, ayaqqabı da... Ayağıma baxdım, burama baxdım, sonra özümə baxdım. Belə də qalxa bilərdin də. Yox, o başqadır da, yəni, belə, hey, analiz, yəni. Mən Sherlock Holmes-am əslən. Sherlock Holmes-undan xəbəri var. Sən Allah, Sherlock Holmes-un neçədən kitabı var? Bir dənəsini oxumuşam. Ən tatlı yeriz o, soğanın qutçuğudur, qutçuğunu çıxartıb tutmadır. Qutçuğunu niyə yiyəsən də, yəni? Çılgın sivdə başıma gələn maraqlı və qəribə əhvalatlar, anılar. Maraqlı hər şey maraqlıydı, amma belə özəl maraqlı bir şey yox idi. Bəs sən orada axırıcı bölümdə kimə soxurdun? Burada mən Səlimə soxurdum. Səlimə, nəyi soxurdun? Səlimə bıçağı soxurdun. Səlimə soxacaqdım. Özə qışqırırlar orada. Akif Səlimə soxdu, Akif Səlimə soxacaq. Akif Səlimə bıçaqlayacaq. Akif. Nə Akif? Nə Səlim? Getdilər. Hormatla. Yox, bilmirik. Maraqlı və qəribə suallar. Oğrular niyə modanı izləyirlər? Dərdən düşməmək üçün. Yox. Bəs ciblərinin yerini öyrənmək üçün. Hansı top hoppanmır? Hansı? Qar topu hoppanmır. Yerə dəyən kimi fırç, əzilir. Ən gözəl qoxan fil hansıdır? Qərənfil, qərənfil. Yox, yekə ana fil. Hansı yazı silinməz? Qəbir yazısı, rəy yazısı. Yox. Alın yazısı. Alın yazısı. Hansı qaba su qoyulmaz? Boş qaba. Yox, ayaq qaba. Kral ölsə, oğlu nə olar? Ölər. Yox. Kral olar. Yox. Nə olur? Keçi yetim olar da, atası ölür. Ayağını yorğanına görə uzatmayan nə olur? Ölür. Yox. Revmatizm olur, xəstələnir. Onun ayağını yorğanına görə uzata bilmir. Dünyaya səncə ilk toyuq gəlib, yoxsa yumurta? Sən necə bir bıyıqmısan? Elə də! Elə də, belədir. Cibimdə saxlayacağım. Siz niyə belə edirsiniz? Qaç, mən yeməyi bişirəm. Bilirsən də ki, məndən münasibətimi sən çox təmiz saxlamalısan. Təmiz saxlayıram. Sabah toydur, gec üstümə soğan suyunu tökürsən. Soğan suyu deyildi o. Qaldı 51 dəqiqə. Gəlin sizlə çölə çıxaq, bir söhbətim var sizlə. Yox. Burada kameraların qarşısında söhbət eləmək istəyirəm. Elə də, söhbət elə. Mənlə burada söhbət elə. Yox. Siz niyə buranı baxdınız? Ver bura, mənim də o, kofi içəcəm ondan. Ona olmaz. Ay, bana kofi içəcəm ondan. Olmaz. Ver, stəkan ver oradan, kofi düzəldirəm özümə. Ver bura, aaa. Kapacı ilə söz gəlm güləşdirir, burada. Amma datı olacaq, yəməncə, kofi. Dəyət, stəkanımı ver. Tam burada. Cətdə o burdan deyirəm, aparcaya. Sən gör, mənə indi bal vermədə mələdirəm. Vermə, istəmirəm bal. Verməyəcək istə. Nəyə qarşıdır bə, parmağımla? Yoxdur, qaşır. Yox. Gələk sponsor əlimizə. Adam kişi olar. Adam adam olar. Sponsor olar. Oldu, gəlib camaqda sponsorluq eləyirsiniz, gəlib bizim deyilir, çox-çoxlamda iş deyiləmirsiniz. Adam adam olar. Dövşanə.
sponsor olun. 070 336 60 72 nömrəsindən əlaqə saxlaya bilərsiniz. Dağladılar əl qolunu. Dağlar oğlu, dağlar. İşiyi gör. Dağlar oğlu, dağlar. İşiyi gör. Görün də mən bunlara təxilat sollam, eləmə, eləmə. Olmaz! Sırf elan edirəm. Ayta. O yata şu tutak o ya. Bu nədir qardaş? Niyə elədin? Nəyi? Əl qolunu niyə bağladın? Niyə bağlamadın ki? Mane olursun, mən yemək pişməyəm, uşaqlar acdır. Siz də açsınız. Mən əşi qoyaram ki, sən... Ayta, yürək. Dedim, baxı mən. Nəyə qutaraq? Yuvarı qutaraq. Hələ indi başlayam, çıxar, qutardıq. Orada məbdən çıxar qaşıq mənimlə. Qaşıq, Allahım, çox sağ ol. 39 dəqiqə 36 saniyəm qaldı. Həsən, bizim çumaqını oxu. Bu yerlər... Gözlədən, mahnı deyim də. Mahnı. Mahnı. Mağını oxuca bizim üçün bir dənə. Maşallah. Nəsə, ürəyim sakitdə öyle. Bəs bilin, nə qarşı? Özümü, özümü, öz peşəmə xəyanət eləmiş kimi hiss eləyirəm. Sizin deyil. Mənim də o. Baxın da. At da. Yan da, imkan ver də, bir nəsə eləyim də. Sən sual, mən yemək alım, maşiniyyət alsın. Eləmə də, sənə mani ola bilməzsən. Sən mən mani ola bilməzsən, gəl duyarlar, sən yemək alın, nəsə eləsən mani ola. Bəlkü mən mürəyim verir ki, belə aparmamı istəyir. Bəlkü mən mürəyim partiyonu. Nəsə yemək istəyir? Mən elə bildim, səndən dünyada təkdir, burada biri də varmış. Amma gəsəmək. Həsən girdi hamama, başladı soyunmağa. Mən sənin kimi bambalı şax görməmişəm. Ay Allah! Ay Allah! İtərdim mən. Sabah toya giyinəcəm. Sabah toydur. Nə fikirləşsən toy haqqında? Toy, aha, toyda. Gözlərim ağlarar, gözlərim qalmaq sağlar, gözlərim ağzımda. Qalmaq gözlərim yansalar, ezərlərim. Belə toyları getirmişəm, hə? Həsən kiçik toy nə olur? Yox. Gəl haqda danışaq, mənim də olmuyor, beynarsan. Mən 6 aylığımda sünnət olmuşam, deyəm. Qardaşım da burada, bagajda qoyulub, qaqaş bağışda. Qardaşım birinci sinifdə sünnət olub, görürlər ki, ağlayıb, bağırıb. Evdəkilər də qorxublar, mən 6-cı aylığımda sünnət eləyiblər. Unutamıyorum, mən sən ağzına dəyişim, ağzına soxuşam. Uzu yoxdur. Ay Allah! Nə oldu? Ağzına soxub qazanı, niyə tulluyursan təzdən? Ağzına soxdun, sonra təzdən qazana soxdun. Bu köpülərin, bunu yeməyi daşır. Daha bilmirdi ki, yeməyinə qapıyı yan şampunu tökmüşəm. Ürəyim sıxılır, nəsə eləmək istəyirəm. Yəni, söhbət eləyir. Elə də. Bir dənə ona zəhmət olmuşsa, mən qabağa keçim. Qabağız. Bunu necə edirlər, qardaş? Qardaş, bir dənə bunu almışam, olar bir dənə mən birinci vururum. Qardaş, vurarsan, görsən. Oh, şüphə. Qol, basketbol! Həsən, gəl, axtar məni. Yoxam mən, haradayam? Kömək elin! Adam dərsi soyunlar! Kömək elin! Yeməyin içində klaviyatır atacaq. Klaviyatır atacaq yeməyin içində. Sponsor! Soxdu bir yeməyin içində!
Al da məni çəlin olar. Məni çəl alında nə olar? Gəlim də əçəl nə olar? Nə olar çəl? Al miyəldöz! Al miyəldöz! Al miyəldöz! Və bilmirdiniz belə olacaq. Qaz tır qazı vırıb patladım. Dəyəm rahat ol, dedəm. Palaz atım yemək ya içində. Palaz atım yemək ya içində. Şey yok şimdi. Evden üstteki o şey var ya, papaklı. Parmağımı kestin. Həsən, Həsən, bıçağın burada qal, be. Kofi içsən. Həsənin qalıb 15 dəqiqəsi. Nədə yəni 15 dəqiqə? 15 dəqiqəsi qalıb. 23 dəqiqə qalıb. 15 dəqiqən qalıb. Qalış vaxtı nəzarət edəyəm, biz qarışmazdınız, ha. 15 dəqiqəsi qalıb, Həsən. Sən sənə, Allahın dostu, verdiyin vaxt 15 dəqiqə. Mən oğlum, sən ol. 15 dəqiqə. Gəl, biz dünya olaq. Həsənin 15 dəqiqəsi qalıb. Buyur, davam elə. Ayrıca, praktika yığırdı, nəsə yedi, onu yedimdi. Buyur. Kofi mi içirəm? Mürəl mi çıxıldı? Üstüm dağıldı. Ay, da zəhərlənəsə. Rica, şampon su dökmüş. Allah bəlağı versin, sən. Sənin bəs bu verilişimi aparacaqdı. Bəs bir də öldüm mən bu verilişimi aparacaqdı. Bəs izləyici mən görüm. Sponsorluq üçün əlaqə saxlaya bilərsiniz 070-336-6072 nömrələ ilə. Üz qalxanlar reklam eləyə bilərik, sabın reklam eləyə bilərik, parşok reklam eləyə bilərik. 336-6072, 070-dan zəhmət olmasın. Həsən, Allah bəlağı verməsin, Həsən. Maçalkan sıxmışdır mı sizlə? Ful bilir, haralara dəyib o. Allah bilir, o penalı kimin üzəri qırxılıb. Penalçıdan əlin salıb qırxmış, hələ fışqırdırsan, oradan çıxır. Ölən buralar! Bax qazandım, bax qazandım. Dedim, daha anasını uğraşdırın. Bəlkə əlimə düşmüşsün mən. Enerjini göndərməyi bilirsiniz. Babaya birinci alırsan enerjini mən əlinin içinə və sonra sən göndərsən. İkinci enerjimi göndərəcəm. Ki arzunun boş qabına buradan qoyaq, yemək ver. Ürəyim çıxıb, nə şeyləmək istəyəm, eləyə bilmirəm, ürəyim çıxıb. Gəl, gəl, ağız əh, gəl. Alo, salam, bəli, tələb evi, buyurun. Sponsor üçün. Aha. Biz hər sponsoru qəbul eləmirik. Zəhmət olmasa adlı verin. Başqa nə yağları? Motor pomidor yağları. Səncə? Hə. Ya, ehtiyac. Mən də çıxalım. Biz elə verilik ki, bizim sponsora ehtiyacımız yoxdur. Deməyə. Minnətiniz olsun, hə. Hətta ver, hə. Hətta ver! Bir kədə yataq otağına baxaq. Bəli, indi keçirik yataq otağımıza. Gəlin, zəhmət olmasa. Yataq otağında bir ədəd yatağımız. Çox gözəl, meyveli, çox yaxşı. Takrivalı, çox qəşəng, isti. Yox, bu yox. Evi götürənə bizdən hədiyə. Bir ədəd bu... Kimdir? Kimdir? Kirayəşin sən? Ay, oğul, kirayəşin sən, sən. Ay, kəs kirayəşin sən. Ay, qız, mənə bax. Ay, qız. Ya, bu kişidir bu. Onu gətirdin? Bəli, Həsənə verilən vaxt. Sonra çatdı, şükür Allah. Öldüm, yəni mən indi. Ya, tərəba, tərəba, tərəba. Mındar. Yoruldum. Yoruldum. Qəşəng yemək pişirdi ya, amma iynə baxaq yeməyi. Qışaydı, nəsə eləmək istəyirəm o. Çək, bəranı çək. Bunun ikini nə bax, bunun güzaranı nə bax. Stol qışaydı düzüb. Hə, bunu da burdan götürə bilərdi, götürməyib, qalsın, deyim. Bunu da götürməyib. İmdən yerimi istəyirəm, ürəyim sakit döv. İstəyirəm, nəyəsə içindən nəsə çıxsın. Rabıq çıx. Hə,
Qəşəm boş qabları düzüb, yenə mənə böyük boş qab qoyub, ağıllıq eləyib. Vilka qoyub, qaşıq qoymayıb, bəlkə mən makaron qaşıqla yiyəcəm. Limonu burada doğramayıb qoyub, nəyə qoyub, bilmirəm. Mərci burada, mən qoydum, yadımdan çıxdı, qaldı. Soku qəşək, tərxun soku, uuu, yemək istəyirəm mən bu yeməyi. İçində tərəş kremi attım, yürüdüm, nə? Neçə olub əmək, eləyəməmişim, gəyə bilərəm, rahat döyəm, sakit döyəm. Tərəş kremi attım içində, ip attım içində, duz attım, klaviyatör attım. Bəli, əziz izləyicilər, biz indi gedə bu yeməkləri yiyək, siz də ağzı açıq bizə baxın, ağzını sulana baxın bizə. Amma verilişi açanda yemək yemin, çünki kusatsız. Sağ olun. Bunun içində nələr var? Başladı da yenə ulanmağa. Murad bəy, sizin bu sakitliyinizin altında nə yatır? Görəcəksiniz. Yayın istisində, çölün düzündə lalələr, lalələr, lalələr. Salam əleyküm. Axşamın xeyir olsun. Biz günorta dəyisə batsız. Günorta xeyir. Aparıcı ilə deyirlər. Günortanız xeyir olsun. Demə canım mənim, demə. Günortanız xeyir olsun. Biz bugün Həsən Alıqayevin süfrəsindəyik. İştirakçılarımız gəlir. Hoş gəlmişsiniz, hoş gəlmişsiniz qonaqlarım. Necəsiz? Əhvalınız, ruhiyyəniz. Sözləri bilir. Sözlərim nədir? Çox maraqlı bir şeylər yaşandı xunada. Xuna yox, mətbəx. Mətbəxdə çox maraqlı hadisələr baş verdi. Ümumiyyə deyirəm, yeməyə yansımadı və yansımayıb. Çünki əlimdən gələn elədim ki, yeməyimə bir şey olmasın və siz tox gedəsiniz səbə. Həsən, bəli. Çox mu yordum səni? Görüş, köynəyimi dəyişmişəm, yəni yorulduq, yoruldum. İnşallah tatlı olar və tatlıdır. Aha, buyurun, süfrə haqqında bir fikirləriniz necədir? Mən ümumiyyətlə başlamaq istəyirəm ki, bu niyə mənim yanımdadır? Çünki özünüz açıb qoymuşdur sonra. O mənə dəxil yoxdur, siz onu görüb götürməliydi. Mən onu necə görüm ki, veriliş başlayıb, mən necə olub gəzirəm. Əsən deyirdim, mən görüb götürən uşağım. Mən bunu əgər doğrasaydım, siz gələnə kimi bu, yəni pis vəziyyətə düşəcəkdi. Ona görə də mən bunu doğramamışam. Amma şey qalıb. Doğramaq üçün bıçaq toqaya bilərdim masaya. Masada deyil, sadəcə oradadır. Yox, oradan götürə bilməzsən. Mən hər şeyə baxmayaraq sizə çox sağ ol demək istəyirəm ki, qabağınızda ən azından yiyilməyə, oxşar yiyilməyə layiq bir yemək var. Mən bir şey soruşmam. Bu nədir burada? O necə bir şeydir? Nicat bəy Greçkov, nə idi bunun adı? Mersi. Mərci. Mərcini çox sevir, ona görə həmişə yanında gəzdirir ki, əgər ac qalsa bundan yesin. Mən qoydum masaya, bu götürə bilərdi, götürmədi masada elə. Aha, masada salfetka yoxdur, masada duz istiot yoxdur. Çünki hər şey yeri gəlir. Yeməyə birazdan danışarıq. Arzu fikirlərin? Normal olaraq normal. Hələ ki bir şey. Murad fikirlərin? Normal olaraq Murad bəy yenə əsəbidir. Fikirlərin? Yəndə ötməcəm mən. Murad bəy aramızda deyil deyəsən. İçindəki şeytanı çıxardı. Saxla düşən var. Eşdiniz ora. Sən iki bölümdür belə deyil, hələ öz düşməyib. Mən əsəbiyəm. Aha, başlayaq yeməyə, buyurun. Bugün biraz pisə. Keçən verilişi yaxşı idim, enerjim çox idi. Amma bu verilişdə enerjim zəif. Belə bu hava məni ləzzət eləmədi. Və hər bu bir həftənə bir gəlirik də verilişə. Gələndə keyfim pozulur. O qədər lazımsız insanları görürəm. O qədər zəhləm getdiyim insanları görürəm ki, onun üçün mənə ləzzət eləmir. Keyfim pozulur. Mən nə edimsə veriliş boyu, o bir saat ərzində yeməyə hazırlanana vaxtda. Mənə qəşəng qarşılıq verdi. Xoşuma gəldi. Yəni Çingiz kimi pes eləyib qıraqda qalmadı. Qarşılığını verdi, qəşəng atışdıq da, söhbətləşdik, filan fəşməkan və maraqlı bir saat oldu mənim üçün. Axır-axır nəsəbləşdim biraz, üstümə pudra filan tökəndə eləyəndə mən də götürdüm. Penal tökdüm yeməyin içinə, amma qəşəng Çingiz kimi reaksiyasız qalıb qəbullanmadı vəziyyəti. Qəşəng vəziyyətdən çıxmağa çalışdı, yeməyin yarısı düz ziyan oldu. Amma yenə də məncə haqq elədi bunu. Ya Allah, bismillah. Yemək istəyirəm, amma güvənmirəm heç birinizə. Bunun içində nələr var? Başladı da yenə ulanmağa. Nəsə bizdə gizlədən bir şey var, mən bu hamısının bal hissəsində götürürəm. Mən də. Sadəcə, yəni... Amma dadlıdır. Dadına yansımayıbsə, yəni bir problem yoxdur. Amma içindənsə bir şey var. Var. Məsələ oldu ki, üst qatına həmin şeyi pışqırtmışdım. Mən də cəld hərəkət eləyərək üstünü boşaltdım oradan ki, yeməyə yansımasın.
Savaş yani Çingiz, yani. Senin kimi ne töktümse razı kalma. Her bir cengaverin farklı dövüş taktikası olmalı. Bəli, bəli. Onda sen cengaver değilsin. Murad Bey, sizin insan olup olmadığı uzakta benim de şüpheler var. O içimizdeki şeytandı ben bayağı dediğim kimi. Yiyeyim. Sen içindeki şeytan belə deyil. Böyle sakallı, saçlı ortada. Hamısın içindeki şeytan. Mənim içindeki şeytan elde yok. Mənim içindeki şeytan sayı xuşur tam. Alıkan. Ben okşayım. Küçük şeytan. Yalnız üzüm biz beyne baksın Allah. Makaron atma altına yalnız üzüm bizdir. İfritadır da başka neyi ne bilir ki? Başka neye bacarır ki? İçimdeki şeytan. Başka neye bacarır sanki? Yani... Ben çok şey bacarım. Kim verilişi görürüm da sen üzümü. Tanıdım da seni. Kim olmuşsan ey sen? Görünüş çok geçeydi. İndiyənə kimi pişirilən yeməklərin daha gözəli idi bu. Ləzzəti var idi, sadəcə duzu yox idi. Haradasa doymaq olardı. Ha. Bundan başqa yeməyin dadı da çox da yemədiyim üçün. Amma ümumi belə pis deyildi. Prosta ki, yeməyin içində nəsə atıblar, onu sonradan bildim, ona görə yeyə bilmədim. Hətta yediyimi qustum. Normal yemək. Ləzzəti yeyəndə ağzıma biraz köpüyü dadı gəlirdi, elə bilirdim. Ona görə ləzzət haqqında çox da yaxşı bir şey deyə bilməyəcəm. Yemədiyim üçün doymadım. Bugün çox yaxşı keçdi, çox bəyəndim. Hörmətli olmasa da bunun Həsən bəylə bir əlaqəsi olmayan hörmətsiz bir süfrə idi. Ləzzəti yaxşı idi. Yəni, tam belə çox üst bir səviyyə ləzzətli bir şey deyildi, amma ən azından 3 bölüm ərzində yediklərimizin arasında ən yaxşısı Həsən bəy idi. Murad bəy, sizin bu sakitliyinizin altında nə yatır? Görəcəksiniz. Siz neyinirsiniz, ay Allah? Bunu bilirəm ki, alın da bunu. Tarabı bıraxın. Eləməyin, o şey üstümüzdə. Ay, yoxdur, daha az fışqıracaqsınız. Var. Eləməyin, ay Allah. Ay Allah, bu nə qədər çeyilir, başım ağrıyır. Bəyənmirsiniz, durun, gedin. Məcbur saxlayan yoxdur. Getmirəm, mən sən deyiləm. Kim almasan, ey sən? Narahat olma, sənin kimi turşdur. Mən nə belə xoşdur. Limon sıxında anlamam çox metosum olacaq. Hanı, var ki? A, buyurun. Səmirəm, mən o bunu artıq edəcəm. Sual verəcəm, gəlin təxəyyülümüzü biraz inkişaf etək. Buna baxın, nəyə xatırırsınız? Nəyə oxşur bu? Olar mən deyim. Allahın dostu, hamının ağlına o göz, gəldi. Göz oxşur. Hamının ağlına o gəldi. Mənim ağlıma göz gəldi, göz oxşur. Gözün belə şeylər olur. A, göz oxşur məncə. Ortasında belə yumru. Ortasında Səmirə. Məncə bu qadın... Mən nəyə xoşu bu? O, mən özüm də çəkilmişəm, stringer sızsız da. Orada bax, adım da deyə bilmir, ay Allah! Belə yiyirdi, bu ona xoşu. Ay, içi fəsadda, limon oxşuyurdu, ay gicdər, deyirəm, əlimdə saxlamış, deyirəm, nə oxşuyur, biri deyir deşik, biri deyir söz, bir portal, biri deyir təmiz qorqun. Limondur da, bala, aaa. Arzuxan, danına baxın. Valla baxın. Sizin fikriniz çox maraqlı, cidən, bir xanım olaraq. Nə? Xanım? Sən buna xanım deyirsən, özümə hörmət elə. Baş, yəni xanım bildiğində. Arası, buldur xanım. Sarı bəy deyil mənim adım, mənim adım Muraddır. Murad Məlik. Mən də sənin. Sənin verilişdən sonra, mən. Hamısı özünü, sən başa düşdün, nə deyirsə hamısı özünü. Nə güzəl? Bak şimdi, sənə bak. Optavar hamvuzun. Qarac üstümə də gördür. Mən də sən. Burədə daha söylüməyən, eşitmədiyim söhüş qalmadı. Arzu xanım sağ olsun, havada uçmayan yemək və yaxud da içki, su, çay, nəm, çək qalmadı. Müharibə zonasına oxşuyurdu. Deyirlər, ay nə bilim, başımıza onu atırsan, bunu atırsan, nə edirəmsə yaxşı edirəm, zəhərə az edirəm. Yağırçılıq. Könər əvzin düyməsi qopub, deyirəm, onu tikim arada. Yedim rus dilində nədir? Siyal. Yox, biz yedik, mı yedim. Yest. Ostrov. Dobro pozdravlo vid na vas volšebni ostrov. Davay, ostrov bizə gəlin. Türkiyəni adadan bizə gəlin, hə? Vay, ostrov. Bir şey ki, Aç. Necədir? Ay, sən pis elə. Üzülürsən. İlan zəhərin yedi. Sən arada dişini fırçalayırsan.
Mən fırçalayıram da sən beynimi fırçalayırsan. Bir dişimə bax sən. Nə gündəsən? Bizdən kameralar üçün. Qızsan, əlsən. İndi nə yaxşıdır bəs? 20 limon. Açılmış limondur indi. Əkinə baxın. Ama var. 9 manat 96 qəpik. Ədəbi vura bilərəm. Vura bilərsən. Özüm bu kadar. Mən sizə çəkib vermişəm. Mən neçə qəpik vermişəm bilirsiniz buna? Sən neyirsən? Ay Allah! O, bu qızın xəstəliyim. Ha, başım. Nə atsın camat üstə? Mənim gəlirsin də sən kimsən ki camatı atış gəlirsən? Kimsən sən? Kimsən sən? Tanımırsan, tamam, qoyular tut da. Duzunu biraz çox eləmirsən çeninin. Kopya dadı. Sənin ağza. Əli dəmiri qızım. Doğrudan ölməsiz eləyirsin. Sən olmayacaq, xəbər varsa evdə qalarsın. Çoğla! Məşə mən evlənmək istəmirəm. Mən deyirəm, bax bunu alan olsa, bunu alan olsa, almayın bunu. Məşə mən evdə qalmaq. Qarış, mən əziyə çəkib burada süfrə qurmuşam. Sizin elədiyinizə bax, ora bax. Yəni onu içmədin, yeməyirdi yemədin, sonra deyəcəksən 1-2 bal deyəcəksən bəyənmirəm. Bəyənmirəm. Sakit ol. Sinirlərdən. Neyin məsələsinə bax. Mən sizin arxanızdayım. Hanım bu nə sözlərdir? Gördüm tərbiyəsi yoxdur. Arzunun bacıyı tərbiyəsi yoxdur. Birinci bölümə qayıdıb, ağız səsim də getdi. Sizin balınızı kəsmək istəyirəm. Ağzınızdan nə çıxırsa ona fikir verin. Sonra süfrədəki yeməyi yiyin və sonra qiymət bildirin. Yəni mənim ağzımdan dil çıxır bax. İfşa atdılar ki, aparıcının üstünə, nə, ona eləyib, bunu eləyib, amma mən inanıram ki, o aparıcı elə bir şey eləməz. Düzdür, keçən şeylərimdə, müsahibəmdə biraz aparıcıya sərt sözlər dedim, üzr istəyirəm Nicat bəy. Bilirəm ki, siz elə bir şeylər eləmirsiniz, sadəcə bu sizin üstünüzə atılmış şərlərdir. Şəxsən mən inanıram sizə və güvənirəm. Doyumluğu nə yalan deyim, əslində makaron çörəksiz yeyiləmir yeməkdir də, yəni çörəksiz yeyəsək doymazdıq. Amma çörək də almışdı, çox sağ olsun. Çörəyin şotuna doyduq, belə deyim. Qısası yaxşı idi, belə çox da pis bir şey görmədim. Bəzi şeylər təbii ki də yerli-yerində deyildi, o ayrı. Masa düzmü xoşuma gəlmədi, çəngəllərin yeri, boşqabların, ümumiyyətlə stəkanların heç biri xoşuma gəlmədi. Geçə düzmə eləməmişdi. Çəngəl daha çox solda olmalıdır, o sağa qoymuşdu, bəyənmədi. Həlsən, bu veriliş boyu, bu veriliş başlayandan bəri heç kimin eləmədiyi bir şey elədi. Mənim xoşuma gəldi, iştirakçılarını salamladı. Salam, xoş gördük, necəsiz? İştirakçılarla münasibəti, yarışmacılarla münasibəti çox qəşəng idi. Zibil tolamaq lazım idi, buyurun, bunun içində ata bilərsiniz. Gözlüyün gətirirəm, filan fəşbəkən və yaxşı bir səmiyyət. Fake də, yalancı da olsa, hiss olunur yalancıdır. Amma ən azından heç kimin eləmədiyi bir şey elədi, xoşuma gəldi. Aristotel şey olur, mən biologiyanı yaradan. Bunlar niyə metal isi gəlir? Aa, bu nadir. O ne deyil, ağzı neydi? Oy. Mən dözərdim, amma sizi bilmirəm. At yapışdırsın. Kim bilirdi? Evet, şiddət. Tərxunudur. Tərxunu deyirdim. Tərxunudur. Yəni, məndən yaxşı birisini almışam. Şey almışsan da, tərxunudur, biləm. Olsaydı, mən bu içəndə belə sağqalardım. Bəlkə o meyvədən alıb üstünə qalardım. Eləmədə, hə? Onu içsəydim, ölərdim mən bu dəqiqə. Bəli, indi danışaq çılğın ata haqqında. Ana. Çılğın mama haqqında. Crazy mom. Amma bir dənə söz deyim, əziz izləyicilər. Yəni, bu sastavı görəndən sonra, əsas da bu şəxsi, bu lazımsız bir şəxsi görəndən lazımsız sonra... Saxla, düşən var. Lazımsız şəxs özün sən. Saxla. Bir dənə söz soruşum, Akif Səlimə soxdu da oradan. Akif, mən də söz deyirəm. Dəqiqə, Akif Səlimə soxdu. Akif mənim, Akif sən oxuduğun senaryo. Sən niyə mənə soxmaq istəyirsin? Sənə belə idi ki, mənim bu sandığım bir xanım var idi. Onun qardaşı tapışırmışdı ki. Hə, yaxşı, az sən bəs niyə cəmatın üstünə uğurluğu atırlatırdın? Doğrudan, deyən. Sən mənim üstümə niyə şər atırdın? Puluma uğurlamazsın, ha? Uğurlamamışdım. Sağ olun. Səmə uğurlamışdım. Ona birazın mamasını. Səmə aləmə fahişə deyirdin. Aa, özün sən, sən kimə deyirsən? Görürsünüz bunu. Bir dənə şey deyin, nə olar? Ah, sənə demədim bacımlanca, onu da elə. Zəkiləriniz gözləyir. Elə, elə. Dur, burda elə, elə. Gəl, arzuları tutmuşsa, dur. Dəniz. Orada obrazımı bu Nicat bəyin adını qoymuşam. Sırf, yəni, bu insanı götürüb adını qoymuşam. Mənim ad qoyma hekayəmi danışım. O əyrimçə bacılı səhnəsi var. O səhnənin əvvəlində bizim yadımızdan çıxmışdı hazırlaşmaq boyu ad qoymaq. O səhnənin əvvəlində mən adımı seçdim, Səlim. Mən də qarşıyam.
Yaxşı yazmışdı Səlim. Sən deməmişdin bacın olacaqdı. Əhrimçə bacı nə edir? Əsil, o mənə girişir. Sən get bacıma sahib çıx. Mən bacıma sahibim. Sən özünə sahib çıx. Sənə demədim mən Mən də qarşıyam. Ay, yaxşı yazmışdı Səlim. Sən deməmişdin bacımdan uzaqdı. Nə danışırsan? Çaşmısan? Çərəndə mi? Mən nə danışdığımı yaxşı bilirəm. Sənə dedim ki, bacımdan uzaqdır. Əyrimçə bacımı nə inirəm? Əsil, o mənə girişir. Sən get bacıma sahib çıx. Mən bacıma sahibəm. Sən özümə sahib çıx. Sənə demədim mənim bacımdan uzaqdır. Canlarım mənim. Yedüz. Həsən, zəhmət olmasa həyatım, bas bayrağı. Hə, buyurun. Arzu, qızsan. Ona görə də qızsan, ona görə də centilmenliyi eləyib səndən axıra saxlayacağam, Çingiz. Heç başqa sözdür. Çox centilmen. Mən heç bəyənmədim. Artist eləmək qutardı yemək. Nonsa zarafat eləyim. Mən çox bəyəndim. Həm qarşılamağı... Artist eləmək bəyənmədim. Yox, mən çox bəyəndim. Hə, yaxşı. Mən çox bəyəndim. Həm qarşılamağı, mədəniyyəti, üzünü qırxmış olması, ən azından bu da böyük. Sarı buyur, həyatım. Joltoy. İlk gəlinə biraz əsəbiydim. Bəzi adamlarla bir yerdə gəlmişdim yolu. Ona görə biraz əsəbim pozulmuşdu. Sizə kim dedi mənə yol gəlin? Allahdan çıxartdı. Lakabetə gedəsiz. Lakabet. Əgər diləkimləri bizim ağzımızı düzəltmək istəyirsinizsə, bizdən sponsorluğa keçin. 070 336 60 72 dəvənin 2. Bəli. Sarı, buyur. İlk gəlində dediyim ki, səbiydim, bəzi adamlarla bir yolda gəldim. Bəsdirin. Sağ olsun. Aa, mən səni indirəm ki. Həllə, avtobus neçə idi, bura gəl. Sağ olsun, 13 nömrə bizi bir yerdə gətirdin. Nəysə, olur da, həyatdır. Siz özünüz niyə bizim davranışa çıxıyor? Biraz əsəbiydim, gələndə, izləyicilər də gördü. Can, hə. İmin yaxşı idi, yaxşı olmaqla. Amma duzu yox idi. Düzdür, bəzi adamların... Nəysə, mən keçim, mən balda deyəcəm söz. Ay, Həsən, ay, gir... Laq, kofeni, mənim kofemə duz tökməkdənsə, götürüb öz yeməyə tökərdin o duzu. Mən deyəndə bu qız atanşıq demə inanmıyım. Atanşıq sənin, nəysə. Hə, arzu buyur, danış. Normal. İndi isə keçirik səs verməyə. Onda hamımız... Sağ ol. Hamısını cırdım, döktüm. Və yeməyimi rahatlıqla bişirmədim, amma əziyyət çəksəm də bişirdim və yeməyim məncə bəyənildi də. Ən yaxşı yeməklərdən biri ola bilər, çünki doğrudan əziyyət çəkdim. Yəni, layiqincə məncə ballar verildi və ümid edirəm ki, hər şey yaxşı olacaq, çünki hər şeyi qaydasındaydı. Sevirəm sizi, sağ olun. Baldan öncə tələbə evi ilə bağlı bir dənə söz demək istəyirəm. Alnımın yazısında nə varsa o olur. Tələbə evi alt yazılı bir film deyil, alın yazılı bir filmdir. Balım da onun üstündən 7. Ümumi olaraq verəcəyim bal Həsənə, Həsən Aldıqayevə 9. Ümumi olaraq verəcəyim bal 3. Həsən, sənə verəcəyim bal Yarım, dilbərim, yarım Ənisim, munisim, canım Rəfiqim, həmdəmim Rəvanım, dərdə dərmanım Hürrəmim İmadəddin Nəsimi Yarım, dilbərim, yarım Ənisim, munisim, rəfiqim, həmdəmim Ömrüm, rəvanım, dərdə dərmanım Şeiri, qəzəli Adın deyən ürəyim üzüldü. Oxuyun, maraqlıdır. Bugünkü verilişimiz bu qədər oldu. Yanımda Hürrəmimlə oturmuşuq. Hürrəm, bugünkü verilişimiz xoşuya gəldi. İzləmədə qalın. İnşallah qalibimiz açıqlanacaq bu yaxın zamanda. Siz də izləyin ki, ağzınız şirin olsun. Sağ olun, əzizlərim, gözəl insanlarım. Bugün biz Həsənin mətbəxindəyik. Sağ olun, canlarım. Görüşək. Thank you.